Salam aleyküm, xoş gördük hər birinizi dostlar. Şahmat TV kanalından hər birinizi salamlayıram. Mənim adım Anar. Uşaq Gənclər İdman Şahmat Məktəbinin Ağdaş rayonunda şahmat müəllimi kimi fəaliyyət göstərirəm. Şahmat kanalımızın açılmasında, əziz dostlar, əsas məqsədimiz 25 ildən artıq fəaliyyət göstərdiyim şahmatla bağlı bilik və bacarığımı sizlərlə bölüşməkdir. Və inanıram ki, bu tipli verilişlərlə sizin şahmata olan məhəbbətiniz daha da artacaq. Təhlillərimizdən sizə bu idman növünə olan məhəbbətiniz daha da genişlənəcək və artacaq. Mən buna ümid edirəm. Əziz dostlar, biz şahmat motorlardan da istifadə edəcəyik. Bunu zamanla sizlərlə hep beraber, istər Cheese.com saytından, istər Lichess.org-un özü ilə, ola bilsin ki, digər Cheese, Baz və Fritz və digər motorlarla şahmat analizləri edəcəyik. Şahmata neçə yaşından şahmata gəlmək düzgündür, uşaqları necə yetişdirməli və digər məsələləri sizlərlə birgə həll edəcəyik. Və beləliklə keçək mətləbə. Əziz dostlar, bir daha hər birinizi xoş gördük. Gördüyümüz kimi biz şahmat lövhəsinin şahmat tahtasını hal-hazırda ekranlarımızda görürük. Şahmat tahtası bildiyimiz kimi 8x8, yəni 64 xanadan ibarətdir. Bunlar A xanasından Z xanasına 1-dən 8-ə qədərdir. Və şahmat tahtasını biz öğrenmək üçün mütləq notasyon deyilən bir anlam var, yəni yazı qeyd etmə. Bu notasyonlar necə olur? Məsəl üçün, hansısa bir gedişat edərkən fərq yoxdur. Burada piyada ola bilər, burada fil ola bilər, burada at ola bilər, burada top ola bilər, burada vəzir ola bilər. Fərq etməz. Getdiyimiz gedişatdan aslı olaraq gedişatımızı edərkən biz hansı figurumuzu əlimizə atırıqsa, həmin figuru oynarkən figurun not kağızımıza qeyd edirik. Belə ki, gördüyümüz bu J3'də olan topumuz hansısa deyək ki, rəqibin piyadası var. Biz bu piyadanı götürməliyik və biz bu piyadanı müdafiəsiz piyadanı götürürük. Və biz bu piyadanı götürərkən J7 xanasında topumuz J7 piyadasını vurur. Bunu necə hesablanır? J və 7-ci xana. Evet. J sütununun 7-ci xəttində biz piyadanı vururuq və öz kağızımıza həmin gedişatları yazırıq. Əziz dostlar, gördüyümüz kimi A1, A8, H1, H8 xanalarında toplar yerləşir. Toplar gedişatlarından biz danışsaq, toplar açıqlıq sevir. Yəni, top hərəkət edərkən mütləq və mütləq onun qabağında maniyə olmamalıdır. Gördüyümüz kimi H xanasında olan topun qarşısında H2 xanasında piyada vardır. Və bu H2 piyadası bizim H1'də olan topumuzun getməyin qarşısını alır. Y4 xanasında olan, hal-hazırda olan topu görürük. Y4 xanasında olan top istədiyi istiqamətə gedə bilir. Deməli, necə gedə bilir? Qarşısı açıq şəkildə, üfüqi və horizontal şəkildə gedə bilir. Digər məsələ, ikinci öyrənəcəyimiz olan at figurudur. Topdan fərqli olaraq atlar və fillər şahmatda yüngül figurlar hesab olunur. Atların duruşu eyni simmetriyə əsaslanır. Yəni B1
B8, J1 və J8 xanalarındadır. Atların gedişatları şahmat fiqurlarından fərqli olaraq onlar üçün heç bir maneə onların gedişatına mane ola bilmir. Əgər bizim atımızın qarşısında piyadalar olsa belə, biz atlarımızı çıxa bilirik və atlarımızın gedişatı 2 yuxarı, 1 sağa, 2 yuxarı, 1 sola və yaxud da 2 sol yana, 1 yuxarı, 2 sağ yana, 1 yuxarı şəklində gedə bilir. Gördüyümüz kimi atlarımız B1, B8, J1 və J8 xanalarında yerləşir. Həmçinin yüngül fiqurlar sinifinə aid olan fillər də eyni qaydada C1, F1, C8 və F8 xanalarında yerləşir. Fillər ağlı və qara növlərə bölünür. Qara fillər qara diaqonallarda hərəkət edə bilir. Ağ fillər isə ağ diaqonallarda hərəkət edə bilir. Fillər də bayaq dediyim ağır fiqur kimi, top kimi, onu da mütləq qabağı açıq olmalıdır. Fərq etməz o öz piyadası və yaxud da rəqib piyadası olsun. Gördüyümüz bu vəziyyətdə fillərin heç bir tərpənmə gücü yoxdur. Heç cür gedə bilmir. Amma indi sizə göstərəcəyim olacağım gedişatda fillərin qarşısı açıq olarsa, gördüyümüz kimi bu vəziyyətdə fillər ikisi də iki istiqamətdə hərəkət edə bilir, iki diaqonalda hərəkət edə bilir. Və yaxud da bu vəziyyətdə olarsa, qara fildə diaqonalda hərəkət edə bilər. Belə, əziz dostlar, indi isə şahmatda xüsusi çəkisi olan vəzirlə bağlı sizə məlumatlar verəcəyim. Vəzir ağlarda D1 xanasında, qaralarda isə D8 xanasında olur. Vəzir topla filin qarışığından yaranmış bir güclü fiqurdur. Belə ki, vəzir mərkəzdə olarsa, yəni fil kimi diaqonalları həmçinin top kimi şaqil və üfüqi xətti üzrə gedə bilir. Demək, vəzir digər fiqurlardan fərqli olaraq daha güclüdür. Onun güclü etməyinin səbəbi çox şəkilli gediş etmə qabiliyyətidir. Əziz dostlar, növbəti fiqur olan şah fiqurumuz Y1 və Y8 xanalarında yerləşir. Şah elə bir fiqurdur ki, o fiquru heç nə əvəz edə bilmir. Əgər bizim şahımız heç yara gedə bilmirsə və rəqib tərəfindən sıxılıb şah elan olunursa, bizim şahımız mat olunur. Şahların ən zəif xanaları F2 və F7 xanalarıdır. Belə ki, F2 və F7 xanalarında rəqib bu istiqamətdə öz fiqurlarının gücünü, qüvvəsini artıraraq bu vəziyyətdə şahımızı mat etməyə çalışır. Şaha aid olan əsas mövzulardan biri də şah top anlayışıdır. Şah top anlayışı qala qurulmaqda istifadə olunur. Topla şahın arasında heç bir fiqur olmamalıdır. Əgər hər ikisinin arasında maneə olsa, onda qala qurmaq mümkün deyildir. Əgər şah öz Y1 xanasından və yaxud da qaralarda Y8 xanasında öz yerini dəyişirsə, o zaman da həmçinin şahımız qala qura bilməz. Bu topa da aiddir. Əgər şahın arasında olan məsafə
açıqdırsa, lakin toplar hansısa bir gedişat edə bilərsə, həmin istiqamətə şahımızı qala qura bilmirik. Şahın iki cür qala qurma qabiliyyəti var. Biri kiçik qala qurma, başxanasız istiqamətə qurulur ağlarda və birinci növbədə şahın hərəkət etməklə olunur. Əgər biz topumuzu hərəkət edəriksə, o zaman biz topumuzu oynamaq məcburiyyətindəyik. Həmçinin böyük qala qurmada şahımızı daha böyük manevr edərək və topumuzu C xanasına gələrək topumuzu D xanasına gətiririk. Və beləliklə böyük qala qurma alınır. Və şahmatda piyada deyilən bir anlayış var. Piyadalar ağlarda 2-ci xəttdə, qaralarda isə 7-ci xəttdə olur. Dostlar, hər bir piyada çox güclüdür. Hər bir piyada öz istiqamətində şahına və fiqurlarına köməkdir. Rəqib istiqamətdə isə daha qüvvəli və aqressiv olur. Piyadaların çox açılması düzgün deyildir. Piyadaların gedişatları çox sadədir. Onlar hərəkət edir və öz istiqamətində, yəni ağlar 4-cü xanaya qədər, qaralar isə 5-ci xanaya qədər öz əraziləri hesab olunur və öz ərazilərinə qədər iki gedişat edə bilir. Lakin vuruş tamam fərqlidir. Belə ki, onlar, yəni piyadalar hansı xanadan durmağından asılı olaraq həmin xəttin diaqonalında olan nə varsa vurma gücündədir. Demək ki, əgər biz B4 xanasında bir piyadamız olarsa, qaraların C5 və yaxud da A5 xanasında olan piyadanı dayanarsa, biz onların hər ikisini eyni anda yalnız və yalnız birini vurma ixtiyarımız var, mümkünatımız var. Biz birdə isə ikincidə olan piyadamızı 8-ci xəttə çatdırarıqsa, biz istədiyimiz fiqur əldə edə bilərik. Yalnız və yalnız şahdan başqa. Burada biz top da ala bilərik. Həmçinin at, fil və vəzir ala bilərik. Bir oyunda vəzirimiz tək olmağına baxmayaraq, əgər piyadamız sona çıxa bilərsə, istədiyimiz qədər vəzir ala bilərik. Əziz dostlar, inanıram və ümid edirəm ki, hazırladığım bu video rolik sizin üçün faydalı olmuşdur. Hər birinizdən xahişim odur ki, kanala abunə olasınız. Abunə olanlardan da xahişim bəyənməyi unutmayın. Şərhlərinizi gözləyirəm. Tələb və təkliflərinizi, öz iradlarınızı bildirə bilərsiniz. Mən çox məmnun olaram sizin fikirlərinizi. Mənim üçün çox maraqlıdır. Əziz dostlar, burada yekunlaşdırıram. Hər birinizə uğurlar arzulayıram. Necə deyərlər, oyuncu aparsın. Sağ olun.